Axşamınız xeyir, efirdə həftəyə baxış proqramıdır. Ötən həftə Prezident İlham Əliyevin çıxışları Azərbaycanın xarici siyasətinə dair bütün mənzərəyə tam şəkildə, bütün mənzərəni görməyə imkan verdi. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı video formatda müzakirələrində dünyanın çox tanınmış simaları iştirak edirdi. Müzakirələr zamanı Prezidentin verdiyi bəyanatlara keçməzdən əvvəl daha bir vacib görüş. Prezident İlham Əliyevin mayın 21-də Böyük Britaniyanın İxracat Naziri Graham Stewart'la görüşü zamanı verilmiş bəyanatlara diqqətinizi cəlb etmək istəyirik. Sitat, BP 30 il ərzində və ən azından bundan sonra da 30 il ərzində bizim strateji tərəfdaşımızdır. Çünki yeni perspektivlər var, yeni müqavilələr imzalanıb. Həm BP, həm də Azərbaycan bərpa olunan enerji mənbələri üzərində fəal çalışırlar. İşğaldan azad olunmuş ərazilərdə günəş enerjisinin istihsalına investisiya yatırmaq planı var. İşğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası istiqamətində bizimlə işləmək üçün ilk əcnəbi şirkətlər sırasında Britaniya şirkətlərində tərəfdaşlarımız qismində dəvət etmişik və bu proses artıq başlayıb. Artıq şəhərlərin baş planları hazırlanıb və biz çox fəal fazadayıq. Biz dost ölkə olan Britaniya şirkətləri ilə əməkdaşlığı genişləndirmək istəyirik. Statın sonu. Graham Stewart'ın bəyanatında bir neçə mühüm tezis var idi. 1. Birləşmiş Krallıq Azərbaycanın uzunmüddətli tərəfdaşıdır və ölkənizin suverenliyini, müstəqilliyini müdafiə edir. 2. Sitat. Azərbaycanın uğurlu neft və qaz iqtisadiyyatına malik olan ölkə, eləcə də gələcəyi düşünən və uzunmüddətli perspektivdə strateji planlar quran bir ölkə olmasını təmin etmək sizin baxışınıza uyğundur. Gələcək daha da yaşıl olacaq, qlobal investisiyalar bu sahəyə yatırılacaq və bu münasibətlərimizi dərinləşdirmək üçün fürsət olacaq. Nəhayət, BP strateji tərəfdaşınızdır, orada böyük imkanlar var. Beləliklə, Azərbaycanla Britaniya və BP şirkəti neft və qaz sahəsindəki uzunmüddətli əməkdaşlığı artıq gələcəyə yönəlmiş layihələr üzərinə keçirirlər və Britaniya şirkətləri artıq azad olunmuş ərazilərlə bağlı Azərbaycanın strateji planlarının tərkib hissəsidir. Bu yerdə Prezident İlham Əliyevin bərpa olunan ərazilərlə bağlı xarici banklardan kredit götürməmək haqda verdiyi bəyanatı xatırlatmaq yerinə düşərdi. Prezidentin indi təqdim edəcəyimiz fikirləri ərazilərin bərpasında xarici şirkətlər və banklarla münasibətlərin baza prinsipi ifadə olunur. Sitat, işğaldan azad edilmiş ərazilərdə layihələrə gəldikdə biz bu ilki yenidən qurma işlərinə büdcəmizdən 1,3 milyard ABŞ dolları ayırmışıq və səmimi söyləsəm, biz banklardan kredit almaq istəmirik. Bizim dəyərləndirdiyimiz investisiya yatırmaq imkanlarıdır. Çünki işğaldan azad edilmiş ərazilərdə investisiya yatırmaq üçün çoxlu imkanlar var. Bizim böyük yenidən qurma planlarımız var. Buna görə bankların Azərbaycana əslində lazım olmayan birbaşa maliyyə dəstəyi verməsi əvəzinə əcnəbi və yerli investorlara işğaldan azad edilmiş ərazilərdə layihələri həyata keçirməyə kömək göstərməsi bizi sevindirmiş olardı. Beləliklə, Azərbaycan banklardan kredit almayacaq. Strategiya ondan ibarətdir ki, şirkətlərlə banklar öz aralarında birbaşa əməkdaşlıq etsinlər. Prezidentin bu mövqeyi dövləti maliyyə məsuliyyətindən azad edir. Əksinə, şirkətlər daha məsuliyyətli olmağa məcbur olurlar. İndi isə Prezident İlham Əliyevin Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkil etdiyi müzakirələrdə birincisi Azərbaycan-Ermənistan münasibətlərinin perspektivləri, iki Azərbaycanın regionla bağlı strategiyası, nəhayət Azərbaycanın qlobal güc mərkəzləri ilə münasibətlərinə dair bəyanatları haqda danışacaq. Prezidentin bəyanatları
İkinci Qarabağ müharibəsindən sonra yaranmış yeni vəziyyətdə Azərbaycanın xarici siyasətinin baza prinsiplərini açıqlayır. Ən ümumiləşdirilmiş konsepsiya isə demək olar ki, dəyişməyib, əvvəlki kimi qalıb. Sitat. Biz tam anladıq ki, maraqlar bir-biri ilə toquşa bilər. Lakin bizim siyasətimiz ondan ibarətdir ki, Azərbaycan toquşma məkanı deyil, əməkdaşlıq yeri olmalıdır. Bu, əslində belə də baş verir. Buna görə mən Azərbaycanda qonşular və ya böyük güclər arasında gələcəkdə hər hansı çətinliklər görmürəm. Statın sonu. Prezident Ermənistana münasibətdə Azərbaycanın strategiyasını açıqladı. Sitat. Azərbaycan gələcəyə nəzər salmağa, vahid inteqrasiya edilmiş Cənubi Qafqaz regionunun bir hissəsi olaraq öz gələcəyini planlaşdırmağa hazırdır. Ümid edirik ki, vaxt gələcək və biz sözün əsl mənasında Cənubi Qafqazda fəal əməkdaşlıqdan və inteqrasiyadan danışacağıq. Burada Prezident İlham Əliyev vahid inteqrasiya edilmiş Cənubi Qafqaz regionu ifadəsini işlədir və bu, bütün dünyaya, o cümlədən də Ermənistana ciddi bir ismarıcdır. Azərbaycan Prezidenti vahid inteqrasiya olunmuş Cənubi Qafqaz strategiyasını mümkün sayırsa, bu, Azərbaycanın iqtisadi gücündən yararlanmaq imkanıdır. Başqa tərəfdən, bu çox böyük ehtimalla gələcəkdə şəffaf sərhədlər, azad ticarət potensialını da özündə ehtiva edir. Mən tamamilə əminəm ki, Azərbaycan və Ermənistan arasında sülh sazişi mümkündür. Bundan əlavə sizə deyə bilərəm ki, nisbətən qısa müddətdə buna nail olmaq mümkündür. İndi çatışmayan məsələ Ermənistan tərəfindən siyasi iradənin olmamasıdır. Çünki mən dəfələrlə açıq şəkildə demişəm ki, Azərbaycan Ermənistanla sülh sazişi üzərində işləməyə hazırdır. Və əlbəttə ki, bu saziş imzalansa, təhlükəsizliklə, gücün tətbiq edilməməsi, cari vəziyyətlə bağlı, reallıqların qəbul olunması ilə bağlı olan məsələlər bu sülh sazişinin ayrılmaz tərkib hissəsi olacaq. Nə etmək lazımdır? Hesab edirəm ki, Ermənistanda parlament seçkiləri keçirilənədək gözləmək lazımdır. Və biz bu dövrün Ermənistanda həssas bir dövr olduğunu anlayırıq. Hesab edirəm ki, əgər bugün kimsə Ermənistanda Azərbaycanla sülh sazişi haqqında danışsa, bu, həmin şəxsə popülyarlıq qazandırmaz. Lakin yenə də ölkənin rəhbərləri siyasi karyeralar haqqında yox, öz dövləti haqqında düşünməlidirlər. Bu baxımdan biz ümid edirik ki, seçkilərdən sonra bizdə bu məsələ ilə bağlı daha çox aydınlıq olacaq. Sülh sazişi əlbəttə ki, hər iki ölkənin ərazi bütövlüyünün tanınmasını nəzərdə tutur. Və biz bunu etməyə hazırıq. Biz açıq şəkildə Ermənistanın ərazi bütövlüyünü tanımağa hazırıq və sözsüz ki, Ermənistan da öz növbəsində Azərbaycanın beynəlxalq sərhədləri çərçivəsində ərazi bütövlüyünü tanımalıdır və sizin də bildiyiniz kimi Dağlıq Qarabağ Azərbaycanın bir hissəsidir və bununla bağlı heç bir şübhə yoxdur. Dağlıq Qarabağ işğal dövründə və indi də Azərbaycanın bir hissəsidir və bu həmişə belə olacaq. Buna görə də onlar Dağlıq Qarabağın statusu haqqında bütün səylərdən vaz keçməlidirlər. Bu müzakirə predmeti olan məsələ deyil. İndi bizdə olan məlumata görə Rus sülh məramlarının nəzarəti altında olan ərazidə orada 30 min insan yaşayır. Orada yaşayan insanlar, onlar bizim vətəndaşlarımızdır. Biz onları erməni təbliğatı tərəfindən beyinləri yuyulmuş öz vətəndaşımız kimi hesab edirik. Əgər sülh sazişinə nail olunarsa, onda əlbəttə ki, sizin dediyiniz kimi, ikinci mərhələ olan 3 Cənubi Qafqaz ölkəsi arasında azad ticarət aparıla bilər və bu da mümkündür. Beləliklə, biz buna hazırıq.
Biz Ermənistan tərəfindən müsbət cavab gözləyəcəyik. Beləliklə, Prezident İlham Əliyevin çıxışının bu hissəsindən çıxan nəticələr belədir. Azərbaycan Ermənistanla sülh sazişi üzərində işləməyə hazırdır. Təhlükəsizlik, güc tətbiq edilməməsi, cari vəziyyətlə əlaqədar reallıqların qəbul olunması ilə bağlı məsələlər bu sülh sənədinin ayrılmaz tərkib hissəsi olacaq. Azərbaycan Ermənistanın ərazi bütövlüyünü tanımağa hazırdır. Ermənistan da öz növbəsində Azərbaycanın beynəlxalq sərhədləri çərçivəsində ərazi bütövlüyünü tanımalıdır. Dağlıq Qarabağın statusu haqqında bütün səylərdən vaz keçilməlidir. Bu, müzakirə predmeti olan məsələ deyil. Rus sülh məramlılarının nəzarəti altındakı ərazidə yaşayan 30 min insan Azərbaycan vətəndaşıdır. Sülh sazişinə nail olunarsa, ikinci mərhələ olan 3 Cənub Qafqaz ölkəsi arasında azad ticarət aparıla bilər. Bu, Azərbaycan prezidentinin Ermənistanla sülh sazişinə dair baxışının əsas prinsipləridir. Regional əməkdaşlıq və inkişaf üçün isə Prezident İlham Əliyev Ermənistanın Türkiyə və Gürcistana qarşı da iddialardan əl çəkməsinin vacibliyini elan etdi. Stat. Onlar realist düşüncəli olmalı, bizimlə Türkiyə ilə münasibətləri normallaşdırmalı, gürcü kilsələrinə iddialar irəli sürməyə son qoymalıdır. Ermənistanın Gürcistan kilsələrinə iddialardan əl çəkməsinin vacibliyini bəyan edən Azərbaycan prezidentinin Gürcistana münasibətdə strategiyasının mühüm göstəricisidir. Biz artıq qeyd etdik ki, Prezident İlham Əliyev vahid inteqrasiya edilmiş Cənubi Qafqaz ideyasını səsləndirdi. Təbii ki, Gürcistan bu ideyanın mühüm tərkib hissəsidir. Prezidentin gürcü kilsələrinin müdafiəsinə dair bəyanatı isə göstərir ki, Azərbaycan Gürcistanın da təhlükəsizliyinin fərqindədir. Nəhayət, 2-ci Qarabağ müharibəsindən sonra Gürcistanla yeni bir layihə də gündəlikdədir. Stat. Hazırda üzərində işlədiyimiz layihələrdən biri Qərbi Balkan ölkələrinin infrastrukturuna qoşulmaqla Avropanın enerji bazarında iştirakımızın genişləndirilməsindən ibarətdir. Biz hazırda həmin ölkələrə qazın çatdırılması üçün sabiq Yugoslaviyanın bir neçə ölkəsi ilə fəal danışıqlar mərhələsindəyik. Statın sonu. Beləliklə, Gürcistan Azərbaycanın ən böyük layihələrində mühüm tərəfdaş olmaqda davam edəcək. Rusiya ilə Amerika Birləşmiş Ştatlarının bugünkü münasibətləri kontekstində Azərbaycanın bu iki ölkə ilə münasibətlərini tənzimləyə bilir. Prezident regionda strateji sabitlik üçün əhəmiyyət kəsb edən bəyanat verdi. Amerika Birləşmiş Ştatları və Rusiyanın Azərbaycanla bağlı siyasəti sabit və proqnozlaşdırılandır və bundan sonra da sabit qalmaqda davam edəcək. Münaqişənin həlli məsələsi bəlkə də Rusiya və Amerika Birləşmiş Ştatlarının çox fəal və çox açıq şəkildə əməkdaşlıq etdiyi yeganə məsələ idi. Beləliklə, müəyyən mənada Azərbaycan öz münaqişəsi ilə ən azı bu iki supergücün səmimi şəkildə əməkdaşlıq edə biləcəyi bir sahəyə malik olmaqla mühüm rol oynayır. Eyni zamanda demək istərdim ki, pandemiyadan əvvəl Rusiya və Amerika Birləşmiş Ştatlarının ən yüksək rütbəli hərbi rəsmiləri hər iki ölkənin ordularının baş qərargah rəisləri Bakıda mütəmadi görüşlər keçirirdilər. Rusiya ordusunun baş qərargah rəisi və NATO-nun hərbi komandiri də bir neçə dəfə Bakıda silsilə danışıqlar aparıblar. Onlar hər hansı başqa bir məkan seçə bilərdilər, lakin Bakının seçilməsi ilk növbədə Azərbaycanın müstəqil xarici siyasətinin həqiqətən də yaxşı göstəricisi, həmçinin ölkəmizə yüksək səviyyəli hörmətin və etimadın göstəricisidir. Biz bunları Azərbaycanın məkan kimi seçilməsində əsas amil hesab edirik. Bizim Amerika Birləşmiş Ştatları ilə əlaqələrimiz Rusiya ilə əlaqələrimizdən daha az çox şaxəlidir. Bu da aydın məsələdir, çünki bizim Rusiya ilə uzun tarixə malik əlaqələrimiz var və biz qonşuyuq. Ona görə də bizim Rusiya ilə münasibətlərimiz çox şaxəlidir və
Demək olar ki, hər bir sahəni əhatə edir. Amerika Birləşmiş Ştatları ilə əməkdaşlığımızın əsas sahələri terrorizmlə mübarizə, istər İraqda, istər Əfqanistanda sülh məramlı əməliyyatlar, hazırda enerji təhlükəsizliyi və bəzi başqa sahələrdir. Hər iki ölkənin Azərbaycanla bağlı siyasəti, eləcə də bizim bu ölkələrlə bağlı siyasətimiz hər zaman sabit və proqnozlaşdırılan olub. Hər iki ölkə ilə bizim strateji əhəmiyyət kəsb edən münasibətlərimiz var. Sözsüz ki, gündəlik fərqlidir, lakin çox açıq, çox aydındır və gözlənilməz heç bir hal baş vermir. Çünki biz hər zaman nəzərdə tutduğumuzu deyirik və hər zaman dediyimiz sözün arxasında dayanırıq. Düşünürəm ki, bir çox ölkələrlə yaxşı əlaqələr qurmağa nail olmağımızın səbəblərindən biri məhz budur və onların arasında öz aralarında yaxşı əlaqələri olmayan yeganə ölkələr Rusiya və Amerika Birləşmiş Ştatları deyil. Zənnimcə, Amerika Birləşmiş Ştatları və Rusiyanın Azərbaycanla bağlı siyasəti sabit olmağa davam edəcək və mənim yüksək rütbəli rəsmilər, Rusiya Prezidenti, Amerika Birləşmiş Ştatlarının Milli Təhlükəsizliyi üzrə müşaviri və Rusiyanın Xarici İşlər Naziri ilə son təmaslarım onu göstərir ki, biz həqiqətən də əməkdaşlığımızı genişləndirmək istəyirik və hər iki tərəf bu əlaqələri strateji əhəmiyyət kəsb edən münasibətlər hesab edir. Dağlıq Qarabağ münaqişəsinin həllindən sonra düşünürəm ki, gələcəyi planlaşdırmaq daha asan olacaq. Çünki bu münaqişə bizim çox aktiv, fəal əməkdaşlıq formatına sahib ola biləcəyimiz, lakin bu və ya digər səbəbdən sahib ola bilmədiyimiz bəzi əməkdaşlıq sahələri üçün müəyyən mənada əngəl törədirdi. Beləliklə, Dağlıq Qarabağ münaqişəsinin həlli tamamilə yeni mühit yaradır və ümid edirik ki, Rusiya və Amerika Birləşmiş Ştatları ölkəmizə böyük əhəmiyyət verməyə davam edəcək. Beləliklə, Azərbaycanın Rusiya və Amerika Birləşmiş Ştatları ilə sabit və proqnozlaşdırılan münasibətləri var. Hər iki tərəf Azərbaycana etibar edir. Hər iki ölkə ilə strateji əhəmiyyət kəsb edən tərəfdaşlıq var. Qonşuluq səbəbindən Azərbaycanın Rusiya ilə münasibətləri Birləşmiş Ştatlar ilə olan münasibətlərdən daha çox sahəni əhatə edir. ABŞ və Rusiyanın Azərbaycanla bağlı siyasəti sabit olmağa davam edəcək. Dağlıq Qarabağ münaqişəsinin həllindən sonra hər iki ölkə ilə əməkdaşlıq daha çox sahələri əhatə edəcək. Sitat: Bizim Minsk qrupunun həmsədr ölkələrin, o cümlədən Amerika Birləşmiş Ştatlarının dəstəyinə ehtiyacımız var. Region ölkələrinin həmçinin hər zaman regionda müsbət inkişafı dəstəkləyən Türkiyənin dəstəyinə ehtiyacımız var və əlbəttə ki, bizim Avropa İttifaqının dəstəyinə ehtiyacımız var. Çünki düşünürəm ki, bu nadir əməkdaşlıq formatı olacaq və Ermənistan bu şansı əldən versə, peşman olacaq. Statın sonu. Prezident Amerika Birləşmiş Ştatlarının yeni administrasiyası ilə çoxillik tanışlığını vurğuladı və əvvəlki illərdəki birgə iş təcrübəsinin vacibliyini qeyd etdi. Amerika Birləşmiş Ştatlarının yeni administrasiyası bizim üçün o qədər də yeni deyil. Biz Obama-Biden administrasiyası ilə yaxından əməkdaşlıq etmişik və mən 2016-cı ildə Vaşinqtonda o zaman vitse-prezident vəzifəsində çalışan cənab Biden ilə görüşümüzü və ikitərəfli gündəliyimizə daxil olan mövzuların geniş dairəsi və beynəlxalq məsələlərlə bağlı çox yaxşı və səmərəli müzakirəmizi xatırlayıram. Yadımdadır ki, Prezident Bidenin o zaman regionun problematikasına dair dolğun məlumatı var idi və o, Amerika Birləşmiş Ştatları və Azərbaycan arasında münasibətlərə böyük dəyər verirdi. Bizim artıq təmaslarımız olub. Bu yaxınlarda mənim Amerika Birləşmiş Ştatları Prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri cənab Sullivanla telefon danışığım olub. Biz regionda münaqişədən sonraki vəziyyət və ikitərəfli münasibətlərlə bağlı məsələləri müzakirə etdik.
Prezident Amerika Birleşmiş Ştatları ilə əlaqələri də daha da şaxələndirmək planlarını qeyd etdi. Buraya müasir texnologiyalar, ticarət, Amerika Birleşmiş Ştatlarının hərbi sənayesinin məhsullarına çıxış da daxildir. Amerika Birleşmiş Ştatları hərbi avadanlığına çıxış əldə etmək istəyirik. Bu günə də təəssüf ki, bizim belə bir imkanımız yoxdur. Bu yəqin ki, Ermənistanla münaqişə ilə bağlıydı. Ancaq artıq münaqişə öz həllini tapıb və beləliklə Amerika Birləşmiş Ştatları ilə müdafiə sənayesi sayəsində əməkdaşlıq etməmək üçün səbəb görmürəm. ABŞ-ın yeni administrasiyası ilə bağlı gözləntilərə gəldikdəcə çox şey Amerika Birləşmiş Ştatlarının administrasiyasının bizim regionla bağlı strategiyasından asılı olacaq. Azərbaycan Prezidenti Birləşmiş Ştatların yeni administrasiyasının nümayəndələri ilə ilkin təmaslarının olduqca müsbət olduğunu dedi. Azərbaycan ilə Amerika Birləşmiş Ştatları arasında əlaqələrə gəldikdə aparıcı rol Amerika Birləşmiş Ştatlarına məxsusdur və hər şey qarşı tərəfin gündəliyindən asılı olacaq. Ancaq biz strateji tərəfdaş olaraq yaxından çalışmağa və əməkdaşlığımızı genişləndirməyə hazırıq. Hesab edirəm ki, ABŞ regionda münaqişədən sonraki inkişaf sayəsində mühüm rol oynaya bilər. Əminəm ki, Birləşmiş Ştatlar Administrasiyası ilə təmaslarda növbəti irəliləyişin şahidi olacağıq. Sitatının sonu. Amerika Birləşmiş Ştatları öz potensialından istifadə edərək Ermənistanı inandıra bilər ki, bu irəli getməyin yeganə yoludur və revanş məsələsinin hətta ağıllarına belə gətirilməsi onlar üçün olduqca təhlükəli olacaq. Yəni, çoxlu imkanlar və gözləntilər var. Ancaq biz Amerika Birləşmiş Ştatları administrasiyasının tam olaraq işə başlamasını gözləyir və mesaj almaq istəyirik ki, onlar bizimlə münasibətləri necə qurmaq istəyir. Avropa İttifaqı ilə münasibətlərə dair Prezidentin bəyanatının əsas tezisləri bunlardır. Biz Avropa İttifaqı ilə Azərbaycan arasında daha fəal əməkdaşlıq görmək istərdik. Avropa İttifaqının regionda dinç inkişafa verəcəyi dəstək çox vacibdir. Avropa İttifaqı regionda münaqişədən sonraki inkişafda çox mühüm rol oynaya bilər. ABŞ, Rusiya, Çin və Türkiyə ilə yanaşı Avropa İttifaqı dünyada aparıcı beynəlxalq iştirakçılardan biridir. Prezident İlham Əliyev İsrail-Azərbaycan əməkdaşlığının strategiyasına və təməl prinsiplərinə dair də əsas əməkdaşlıq istiqamətləri haqqında da bəyanatlar verdi. Sitat, əməkdaşlığımızın vacib sahələrindən biri müdafiə sənayesidir. Bu əməkdaşlıq uzun illərdir davam edir. Sirr deyil ki, Azərbaycan İsrailin müdafiə xarakterli məhsullarına tam çıxışa malikdir. Biz artıq həmin sahədə yeni irəliləyiş mərhələsindəyik. Perspektivli sahələrdən biri kənd təsərrüfatıdır. Bilirsiniz ki, olduqca çətin iqlim şəraitində İsrail dünyada ən müasir kənd təsərrüfatı sahəsi yaratmağa müvəffəq olub. Bu, bizim üçün çox yaxşı nümunədir və biz həm azad olunmuş ərazilərdə, həm də ümumiyyətlə ölkəmizdə bu texnologiyadan istifadə edə bilərik. Beləliklə, texnologiya bizim əməkdaşlığımızın mühüm amilidir. Qarabağdakı münaqişənin həllindən sonra İran üçün də yeni imkanlar və fürsətlər yaranıb. Sitat, ümid edirik ki, seçkidən sonra yeni hökumət də Azərbaycanla sıx əlaqələr siyasətini davam etdirəcək. Çünki iqtisadi əməkdaşlığımız artır. Nəqliyyat layihələri də yeni fürsətlər yaradır. Dağlıq Qarabağ münaqişəsinin həllindən sonra fikrimcə bütün region ölkələri özləri üçün yeni imkanları, iqtisadi imtiyazları tapa bilər. Azərbaycan Prezidenti Çin-Azərbaycan münasibətlərinin mahiyyətini ifadə edən konkret misallar göstərdi. Azərbaycan, Si Jinpingin bir kəmər, bir yol təşəbbüsünü dəstəkləyən ilk ölkələrdəndir. Çinin rəhbəri Si Jinping Azərbaycan Prezidentini ictimai şəkildə, açıq şəkildə Çinin dostu adlandırıb. Azərbaycan Prezidenti də Si Jinpingi Azərbaycanın dostu kimi qəbul edir. Biz Çinlə ikitərəfli münasibətlərimizə böyük önəm verdik. Qeyd etmək istəyirəm ki, ötən il bu münasibətlər çox uğurlu inkişaf edib. Sizin də düzgün qeyd etdiyiniz kimi, Azərbaycan Prezident Si Jinpingin bir kəmər, bir yol təşəbbüsünü ictimai şəkildə dəstəkləyən birinci ölkələrdən olub və biz artıq həmin təşəbbüsün fəal iştirakçısına çevrilmişik. Bu da öz növbəsində münasibətlərimizdə yeni bir istiqamət yaradır.
Mən bir neçə dəfə Çində səfərdə olmuşam və Prezident Xi Jinpinglə bir sıra görüşlər keçirmə imkanım olub. Hesab edirəm ki, aramızda konstruktiv, dostluq münasibətləri var. Çinə son səfərim zamanı Pekində prezidentlə görüşümdə o məni ictimai şəkildə Çinin dostu adlandırdı. Düşünürəm ki, bu bizim münasibətlərimizin bariz göstəricisidir və biz də prezident Xi Jinpingi Azərbaycanın dostu hesab edirik. Azərbaycanda dəniz limanı ilə qonşuluqda beynəlxalq azad ticarət zonasının təməli qoyulacaq və Azərbaycan ümid edir ki, Çin və digər dost ölkələrdən olan şirkətlər oraya sərmayə qoyuluşu imkanını nəzərdən keçirəcək. İkincisi, azad olunan ərazilərdə yenidən qurma işlərinə daha çox Çin şirkəti cəlb olunacaq. Üçüncüsü, nəqliyyat sahəsi nəhəng potensialı olanlar sırasında birinci yerdədir. Çin şirkətləri enerji sektorunda daha da geniş təmsil oluna bilər. Beşincisi, azad edilmiş ərazilərdəki infrastruktur layihələrində Çin şirkətləri çalışacaq. Çinlə ticarət dövriyyəsinin artımı ilə bağlı da gözləntilər var. BMT-yə gəldikdə isə Prezident İlham Əliyev vacib olan islahatların istiqamətləri ilə bağlı mövqeyini bildirdi. Birincisi, Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələrin icrası ilə bağlı aydın baxış olmalıdır. Qətnamələrin icrası selektiv olmamalıdır. Nəhayət, ikili standartlara əsaslanmamalıdır. Ötən həftə Başnazir Əli Əsədov Rusiya Federasiyasında rəsmi səfərdə oldu. Səfər Rusiyanın Başnaziri Mixail Mişustinin dəvəti əsasında baş tutdu və əsas məqsədi Prezident İlham Əliyev və Prezident Vladimir Putinin hökumətlər qarşısında qoyduğu tapşırığa əsasən iki ölkə arasında ticarət dövriyyəsinin həcmini artırmaqdır. Azərbaycan tərəfinin əsas hədəflərindən biri kənd təsərrüfat məhsullarının Rusiya bazarına çıxışını texniki baxımdan asanlaşdırmaq, fermerlərə daha geniş satış bazarları təmin etməkdir. Azərbaycan Gömrük Komitəsi ilə Rusiya Gömrük Xidməti arasında imzalanmış protokol bəzi məhsulların Rusiya bazarlarına çıxışını sürətləndirəcək. İxracı sürətlənəcək məhsullar bunlardır. Canlı ağaclar, bitki soğanaqları, kökləri və digər hissələri, kəsilmiş çiçəklər və dekorativ bitkilər, meyvə, tərəvəz, qoz, fındıq və onların emalı məhsulları, müxtəlif ərzaq məhsulları. Səfər zamanı imzalanmış sənədlər sırasında Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin imzaladığı sənədlər sayəsində idxal-ixrac üçün gələcəkdə daha əlverişli zəmin yaranacaq. İmzalanmış sənədlər sırasında isə Azərbaycan Respublikasının Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi ilə Rusiya Federasiyasının Rəqəmli İnkişaf, Rabitə və Kütləvi Kommunikasiyalar Nazirliyi arasında Rabitə və İnformasiya Texnologiyaları sahəsində əməkdaşlıq haqqında saziş, Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi ilə Rusiya Federasiyasının Kənd Təsərrüfatı Nazirliyi arasında baytarlıq sahəsində əməkdaşlıq haqqında saziş, Dövlət Gömrük Komitəsi ilə Federal Gömrük Xidməti arasında müəyyən növ mallara münasibətdə gömrük nəzarətinin nəticələrinin elektron qaydada qarşılıqlı tanınması haqqında protokol, baytarlıq və fitosanitar nəzarəti üzrə Federal Xidmət ilə Azərbaycanın Qida Təhlükəsizliyi Agentliyi arasında bitki karantini sahəsində informasiya sistemlərinin inteqrasiyasına keçidə dair protokol, Azərbaycan Standartlaşdırma İnstitutu Publik Hüquqi Şəxsi ilə Rusiya İxrac Mərkəzi arasında anlaşma memorandumu, Azərbaycan Respublikasının Əqli Mülkiyyət Agentliyi və Əqli Mülkiyyət üzrə Federal Xidmət arasında anlaşma memorandumu var. Plekhanov adına Rusiya İqtisadiyyat Universitetinin Elmi Şurasının qərarı ilə Başnazir Əli Əsədova fəxri doktor adı verildi və bugün həmin tədbirdə doktorluq mantiyası təqdim olundu. Yeri gəlmişkən Başnazir 1974-78-ci illərdə milli lider Heydər Əliyevin başqa şəhərlərdə təhsil proqramı çərçivəsində Plekhanov adına universitetdə təhsil alıb. Başnazir Əli Əsədov Elmi Şurada çıxış edib
və Ulu Öndər Heydər Əliyevin müstəqillik dövründə apardığı iqtisadi islahatların mahiyyəti və hədəfləri haqqında danışıb, hərtərəfli düşünülmüş neft strategiyasının bugünkü müsbət nəticələrini qeyd edib. Baş nazir Prezident İlham Əliyevin bazar iqtisadiyyatı istiqamətində apardığı islahatlar, müasir tələblərə cavab verən enerji siyasətinin əsas prinsipləri və perspektivləri, investisiya mühiti haqqında məlumat verib iqtisadi və enerji siyasətinin qənaətbəxş sosial nəticələri haqqında danışıb. Plixanov adına universitetdə görüş zamanı Bakı Dövlət Universiteti ilə Plixanov adına Rusiya İqtisad Universiteti arasında əməkdaşlıq haqqında saziş imzalanıb. Belə, bugünlük bu qədər. Sağ olun, növbəti görüşədək.